Hoş gelmişsiniz Zengilan'a. Uzun partilerden sonra 27 yıl Ermeni işgalinden sonra artık Zengilan vatana kayıttı. Kaytardık. Şanlı ordumuz kahramanlık göstererek Zengilan şehrini ve bir neçe kendi düz bir bundan evvel işgalçılardan azat etmiştir ve böyleliyle 27 yıllık işgala son koyuldu. Ben hoş gelmişsiniz diyorum çünkü ben sizi davet etmişim bu güzel tarihi birlikte burada kaydedecek. Ama ondan sonra ben Zengilan'a gelende Zengilanlar hoş gelmişsiniz diyecekler. Cənab Prezident, hürmetli Mehriban Hanım, mühterem Cənab Prezident, İcaza verseydiniz sizi qədim qayım Zəngəzurumuzun bu dilbər cüşəsi olan Zəngilanda salamlayardı. Siz bizi artıq məcbur köçürdən çıxartmışsınız. Zəngilan çox bərəkətli torpağa malik olan bir diyardır. Gözəl meşələri, təbii sərvətləri, filiz yataqları, çayları və dünyada ikinci, Avropada birinci olan təbii çınar meşələri saymaqla qutaran deyil. Ama Cənab Prezident, vaxt vardı ki biz gəlirdik ora bizə, sonra da Cocuq Mərcanlıya, oradan həsrətlə boylanırdıq öz yurdumuza. Ama taleyin hökmünə bax, indi dünən ayağımızla gələ bilmədiyimiz, maşınımızla gələ bilmədiyimiz diyarımıza, indi hətta müasir hava limanlı olan təyyarələrimizlə gələ bilirik. Çox doğru var. Arzularımızdan Qarabağdakı reallığa gəldik. Gördüklerimiz, düşüncelerimizi çok geride koyduk. Bugün ulu önderimiz, böyük tarix şəxsiyyət olan Heydər Əliyevin ruhu şaddı. Çünkü Zəngilanlar Heydər Əliyevin xilaskarlıq missiyasını hiç vaxt unutmurlar ve unutmayacaklar. Eğer o böyük tarix şəxsiyyət olmasaydı, 1993-cü ildə Zəngilanlar özünü araza vuran, yollar her yerden bağlanmış ve araza qərq etmiş cemaat növbəti Xocalı sakinlerini taleyin yaşayacaktı. İndi taleyin ədaləti məntiqinə baxın. Heydər Əliyev Zəngilanları xilaskar oldu. Siz isə Zəngilanı xilaskar oldunuz. Zəngilan doğrudan da çox hüsnkar təbiətə malik olan bir diyardır. Mən ilk dəfə Zəngilana keçən ilin sonlarında gəldim, dekabr ayında. Və o vaxt heyran oldum bu diyara. Əzəmətli dağlar, yaşıl meşələr, çaylar, iqlim. Bura doğrudan da Azərbaycanın ən gözəl yerlərindən biridir və məqsədimiz də odur ki, Zəngilanı indi yenidən quraq. Çünki köhnə Zəngilandan bir şey qalmadı. Siz də indi görürsünüz. Mənfur düşmən demək olar ki, bütün binaları dağıtmışdı. Bir neçə bina qaldı. Aradakı orada hərbiçilər yerləşirdi. Qalan bütün binaları, bütün kəndlərin binalarını dağıtmışdır. Bir məqsədlə ki, biz bura qayıtmayaq. Ama biz qayıtmışıq. Şanlı ordumuz düz bir il bundan əvvəl Azərbaycan bayrağını Zəngilanda qaldırdı və düşməni bu torpaqlardan qovdu və Zəngilan azad olunandan sonra artıq yolumuz açıldı Qubadlıya və 5 gün sonra Qubadlı azad olundu. Ondan sonra da çıxdıq Laçın dəhlizinə. Və Laçın dəhlizinə çıxdıqca demək olar düşmən də bildi ki, artıq müqavimət göstərməyin mənası qalmayıb. Ama indi Zəngilanın yeni dövrü başlayır və şəhərin baş planı artıq hazırlanır. Bir xarici şirkət müsabiqədə qalib gəldi və hesab edirəm ki, yaxın aylarda bu baş plan təqdim ediləcək. Bütün bu təbii gözəlliyi nəzərə alaraq müasir, çox gözəl bir şəhər qurulacaq və kəndlər də həmçinin və siz də bilirsiniz ki, bütün azad edilmiş torpaqlarda birinci Ağlı kənd layihəsi məhz Zəngilan rayonu həyata keçirilir. Aprel ayında Ağlı kəndinin təməli qoyuldu. Bugün mən
Bura gelmezden evvel tanış olduğum işin gidişatı ile artık bazı binalar hazırdı. Ve çalışacağız ki gelen yıl evveli, belki de bu ilin sonu artık Zəngilanları Zəngilan'a köçülmeye başlayaq. Dünyanın çok aparıcı devletleri indi Azerbaycan hərbi modelini öğrenirler. Özde o model ki, zəfər tarixi modelidir ve dersliğe düşüb. Siz Qarabağın ve Zəngəzurun xilasçıları kimi, Ali Başkomandan kimi, ama Azerbaycan devletinde, Azerbaycan ordusunu da, Azerbaycan halkını da müzəffər eden bir tarix şahsiyyat kimi kızın hərblərinə öz adınızı tarixə yazdınız. 21. əsrdə, 21. əsrə görünməyən tarixi möcüzə yarattınız. Bu qələbənin müəllifi, memarı özünüzsünüz. Ona göre de biz, hamımız Azerbaycan halkı sizi çok sevir ve kalbinde sevir. Azerbaycan halkının qələbəsidir, çünkü halkımız bu işğal dövründə əyilmədi, vəziyyətlə barışmadı, öz doğma torpaqlarını unutmadı. Hətta bu torpaqları görməyən gənclər, onlar da bu torpaqların azad edilməsi eşqiylə yaşamışlar və ölümə gedən də məhz onlar oldu. Birinci sırada gedən məhz uşaqlar idi ki, işğaldan sonra dünyaya gəldilər və bəlkə də işğal dövründə onların 5-10 yaşı var idi. Yani bu onu göstərir ki, xalqımız bu müqəddəs zəfər gününü gözləyirdi. Və bütün çətinliklərə baxmayaraq, bütün əzab, əziyyətlərə baxmayaraq bu günü gözləyirdi və inanırdı ki, bu gün gələcək. Və biz də sadəcə olaraq bütün xalqımızı səfərbər etmək üçün və gəncləri vətənpərvəri ruhunda tərbiyə etmək üçün səylər göstərdik. Əlbəttə ki, ordumuzu gücləndirdik, iqtisadiyyatı gücləndirdik, beynəlxalq mövqelərimizi genişləndirdik və istədiyimizə nail olduq, tarixi ədalətə nail olduq və bugün sizinlə bərabər, mən 4-cü dəfədir ki, Zəngilana gəlirəm, dekabr ayında gəlmişdim, o vaxt tanış olduq vəziyyətlə, ondan sonra fevral ayında gəlmişdim, o vaxt ermənilər tərəfindən bir çox hissəsi dağıdılmış Bəsit çayda, o boruqda çınar ağacları əkdik və aprel ayında gəlmişdim, o vaxt havalimanının təməli qoyuldu, indi orada baş çəkdim. Artıq zolağın torpaq işləri hazırlanır və bilirsiniz ki, Sovet vaxtında Zəngilanda havalimanı yox idi, amma indi nəinki havalimanı, beynəlxalq havalimanı olacaq. Və Zəngilan ölkəmizin nəqliyyat logistika mərkəzinə çevriləcək. Çünki Zəngəzur dəhlizi buradan keçir, dəmir yolu tikilir, avtomobil yolu Xoradiz-Ağbənd tikilir. Zəngəzur dəhlizinin açılması ilə bağlı son hadisələr onu göstərir ki, istədiyimizə nail oluruq. Birinci mərhələdə Ermənistan tərəfi müqavimət göstərsə də, indi özləri artıq buna razılaşıblar. Burada bizim əlbəttə ki, rolumuz az deyil. Yumuşaq desək. Ona görə artıq avtomobil yolunun açılışı məsələsi həll olunur, dəmir yolu məsələsi həll olunur. Bugün Moskvada Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin müavinləri növbəti dəfə görüşəcəklər və bizim mövqeyimiz bir də orada səslənəcək. Və beləliklə, Zəngilanda müasir belə logistika, nəqliyyat mərkəzi, yük tərələri, sərnişin tərələri, dəmir yolu qovşağı, avtomobil yolları, bütün bu infrastruktur qurulacaq. Paralel olaraq təbiətin qorunması, çayların qorunması. Bilirsiniz ki, Oxçu çayı ermənilər nə günə qoymuşlar. Oxçu çay təbii fəlakət zonasıdır. Orada götürülən analizlər göstərir ki, o zəhərli maddələrin həcmi bəlkə də 10 dəfə, 20 dəfə normanı deməli üstələyir, normadan artıqdır. O çayları da biz təmizləyəcəyik və dağ mədən sənayesi burada inkişaf edəcək. Vejnəli qızıl yatağını ermənilər qanunsuz olaraq istismar edirdilər. Xarici şirkətlərlə birlikdə. O xarici şirkətlərinin məhkəmə verilməsi prosesinə start verdik. İndi yaxın gələcəkdə işləyəcəksiniz. Onların bu işdən, necə deyərlər, boyun qaçırma cəhdləri demək olar ki, imkansızdır.
Çünkü her şey göz kabağındadır. Başka ülkenin ərazisində qanunsuz işler görüb və qanunsuz buradan qızıl daşıyıb və dünya bazarlarına satıb. Onlarla əlbir olanları da biz məsuliyyətə cəlb edəcəyik. Beynəlxalq hüquqşünasları da cəlb elədik. Ona görə turizm, kənd təsərrüfatı, nəqliyyat, logistika, deməli, ətraf mühitin qorunması və əlbəttə ki, insanlar üçün şəraitin yaradılması. İndi Ağalı kəndi inşa edilir, Zəngilan şəhərinin baş planı təsdiq olunandan sonra burada da inşaat işlərinə start verəcəyik və Zəngilan ölkə üzrə çox belə müasir və böyük əhəmiyyətə malik olan bölgəyə çevriləcəkdir. Şübhəm yoxdur, bunu edəcəyik sizinlə birlikdə və sizin də məsləhətinizə ehtiyac olacaq. Çünki baş plan təqdim olunandan sonra ictimaiyyət də gərək öz fikrindəsin. Çünki siz burada yaşamış insanlar yaxşı bilirsiniz. Harada nə olub, yəqin ki, siz indi bu dağıntıları görüb, indi yadınıza salırsınız, nə olub? Cənab Prezident, xatırlamasam günah olar. Bizim bu Zəngilanın rayon ərazisində Mincivan stansiya, o böyük stansiya yerləşir. Sovetlər dönəmində ora hansı qatarlar gəlmirdi? Bakı Qafan, Bakı Noraşin, Bakı Mincivan və indi siz Azərbaycan dəmir qollarını Zəngəzura və dünya açırsınız. Tezliklə o yollarına böyük qatarlar gələcək. O qatarlar bizim arzularımızdır. Bu yerlərin, yurtların insanları öz vaxtını, zamanını, ölçüsünü o qatarlar hərəkət qrafikinə qururdular. İndi bu dünya ilə Azərbaycanı bu qatarlar qovuşduracaqdır. Bu da sizin böyük quruculuq əzminizdə xəbər verir. Mən birinci dəfə gələndə Mincivana getdi, orada dəmir yol stansiyasının önündə müraciət elədim Azərbaycan xalqına. Orada demək olur ki, hər şey dağıdılıb. Bir şey yoxdur. Dəmir yolları onlar çoxdan daşıyıb aparmışdılar. Onlardan, o reislərdən istehkamlar qurmuşdular. Tank əleyhinə istehkamlar, dəmir yollarının reislərindən bunları birləşdirib qurmuşdular. Stansiyanın binası da tamamilə dağılmış vəziyyətdədir. Cənab Prezident, siz Mehriban xanımına qoşa qana kimi Azərbaycanın bütün kəndləri, Zəngəzurun, Qarabağın, diyar-diyar gəzmişsiniz, qarış-qarış gəzib ziyarət eləmişsiniz. Ən vacibi nədir? Siz o kəndlərin, toponimlərin, qədim adlarını bilirsiniz, bərpa edirsiniz. Onları öyrədirsiniz bizə. Həm də tarixi ədaləti bərpə edirsiniz. Bu çox vacib haldır. Çünki bizim tariximizdə unudulmuş məqamlardır bunlar. Biz bunları bərpə eləməliyik. Ona görə də biz sizə böyük minnətdarlığımızı bildiririk. Sağ olun. Buradan da yol açılacaq Naxçıvana, buradan da Türkiyə, oradan da Avropaya. Bu dayandığımız bu torpağın müqəddəsliyini, şərəfini, qürurunu dünyada başımızın ucalığına bizə təqdim etdiyiniz üçün sizə dərin, dərin sonsuz minnətdarlığımı çatdırım. Biraz əvvəl mən doğma ocağıma getdim. Haradadır, sizin eviniz buradaydı. Bizim eviniz, bəli. Biraz qabağa gelib sola çıxırsan, bizim evimizdir. Qalıb, ev yoxsa dağılır? Heç nə qalmayıb, biraz yeri qalır, daş qalıb. Bilirsiniz, o hisslər, o doğma hisslər, o şirin hisslər, o xatirələr yaşamaq, mən onu, necə deyim siz, onu heç nəylə əvəz edə bilmərəm. Siz bizim başımızı dünyada uca etdiniz. Azərbaycan Devlin mənə dedi ki, Devlin mənə dedi ki, var olun, çox sağ olun, malınızla, sağlığınızla bu xalqın, bu ordunun başında olsunuz her zaman. Çox sağ olun. Çamansanı getirmemiş ki, dedim çamansası Zəngilana gelmeye olmaz benim hanım. Almaz var zor oylar, bir gözler sürdüğü sazırlar. Mehriban xanımı yürekten salamlayıram, doğma Zəngilan torpağında. Ben bu torpaqda dünyayı göz açmışam. Məhz bu başıçısı olduğum sənəti Zəngilan rayonu Məmmədbəli kəndində sevmişəm. Allah sizləri var eləsin. Mehriban xanımı mən məxsusi təşəkkürümü bildirirəm ki, bizim buğamızın dünyaya inteqrasiya olunmasında məxsusi xidmətləri var. Cənab Prezident, biz həmişə Qarabağ Muğam qrupu olaraq xanəndə xalq artisti Nasum İbrahimovla dünyanın demək olar ki, elə bir ölkəsi yoxdur ki, biz orada konsert proqramasına çıxış eləməyək. Sənət dostları Melsin Həşimovla, Kamran Kəlimovla birgə. Amma hər birimizin böyük arzumuz idi ki, bizim üçün dünyanın ən böyük səhnəsi siz başda olmaqla, Mehriban xanım başda olmaqla Şuşada Cıdır düzündə keçirilən Xarı Bülbül festivalı idi. Çünki bizim üçün, yenə deyirəm, ondan böyük bir şərəfli bir gün yox idi. Mənim də ən böyük arzum idi ki, cənab prezident, Mehriban xanım, mən anadan olduğum o kənddə
uçuq da olsa o kənddə, o evdə mənim kamançamın səsi gəlsin. Kamançan səsi gəlsin. Şəhriyar Məmmədyarov atasıdır. Necədir Şəhriyar? Bu da yürüdür. Yaxşı da yürüdür. Canan Prezident, mən də təşəkkür edirəm. Biz də 26 il öncə həmişə oktyabrın 20-si başlayırdıq dost tanışdan müzakirə edirdik ki, Zəngilanın işğal günü gəlir, biz nə edək, nə tədbir keçirək. Yenə o qəmi qüssəni yaşayaq. Sağ olun ki, biz bugün artıq Zəngilanın işğaldan azad olunmasını birilliyi qeyd edirik. Az öncə siz qeyd elədiniz, Zəngilan böyük nəqliyyat dəhlizinə çevrilir və bu bölgənin inkişafı üçün çox böyük təsir göstərəcək. Dünyanın super gücləri nəqliyyat dəhlizləri uğrunda bugün mübarizə aparırlar. Siz elə bir işlərə imza atmışsınız və bütün Zəngilanlar, bütün Azərbaycan sizə bu işdə uğurlar arzulayır. Biz sizi həmişə dəstəkləyirik, yanınızdayıq, uğur arzulayırıq. Çox sağ olun. İşğal tarixi artıq tarixdə qaldı, əbədi, silindi. İndi yeni tarix var, 20 oktyabr tarixi. Bəli, bəli. Biz Zəngilanın azad olma günü, cənab prezident. Zəngilanlar ən böyük payınız budur, ən böyük əlbağanız. Sağ olun. Cənab prezident, mən də Zəngilan gənclər və idmançıları adından sizə öz dərin təşəkkürümü bildirirəm ki, görmədiyim bu ata-baba yurdumuza bizi gətirib çıxardınız. Allah sizə bu işlərinizdə kömək olsun, var olun. Sağ olun. Sizə çox böyük minnətdarlığınızı bildirir. Sağ olun. Bu gözəl diyarda, odlar yurdu Azərbaycanımızın, bilbər gülşəsi olan Zəngilanda, qızıl Zəngilanda, azad Zəngilanda, zəngin Zəngilan torpağında. Bu hissləri siz bizə yaşatdınız. Biz o qədər qürurla bu dəqiqə sizə baxırıq, danışırıq, söhbət edirik ki, o qədər həyəcanlıyıq ki, Allah bizə bunu qismət elədi. Valla, mən söz tapıb öz minnətdarlığımızı bütün Zəngilan adından, bütün Zəngilan xalq adından. Azərbaycan xalqının, Azərbaycanın bütün arzularının yerinə gələn böyük bir şəxsiyyətsiniz. Çox sağ olun, təşəkkür edirəm. Siz böyük müzəffər sərkərdəsiniz. Dünyanın heç birinin yerində belə bir dövlət xadimi oxumuşuq da, görmüşük də, rast gəlməmişik ki, 44 gün vətən müharibəsi ərzində Qarabağ məsələsinin mümkünsüzlüyünü mümkünlük eləsin. O sizsiniz. Siz dünyanın zəfər tarixinə adınızı əbədi yazdınız. İndi bizim yurtdan, bax, mən qalanlardan, bizim nəsildən, mənim atam bu Zəngilan rayonunda çox işləyib. İcraiyyə komitəsinin sədri olub 14 il. Demək istəyirəm, uşaqlıq illərimi keçib. Siz Zəngilanı bütün dünyaya tanıdınız. Sağ olun, çox sağ olun. Ola Öndər belə deyirdi. Sizin haqqında dediyi fikirləri böyle istəyirəm. Mən ona özüm qədər inanıram və onun gələcəyinə çox böyük ümid bəsləyirəm. Bugün hər bir Azərbaycanlıya sübut olur ki, siz hər bir Azərbaycanlının prezidentisiniz. Ata vəsiyyətin yerinə yetirdiniz. Azərbaycan xalqının başını uca elədiniz. Demək olar ki, bütün dünyada Azərbaycan xalqını, ordusunu çevirdiniz, elədiniz qalib bir dövlət. Çox sağ olun. Çox təşəkkür edirəm sizə. Hətta.
Dünyada mene ele gelir ki bu çok fikirleşmişim bu hakta. Ele bir dünya hadimi yoktu ki sizin kimi 44 gün ərzində belə bir zəfər əldə eləsin. Ona görə dünyanın ən böyük, ən böyük mükafatına layiq olan bir çox sağ olun. Biz hələ Moskvadan bir-birimizi tanıyırıq. Bərabər o vaxt Azərbaycanlıların vətəndaş cəmiyyəti. Bəli, vətəndaş cəmiyyətində iştirak eləmişik. Azərbaycan Asambleyasında bərabər iştirak eləmişik. Sizin fəaliyyətinizi mən hələ Moskvadan çox bilirəm, çox görmüşəm, eşitmişəm. Orada Ulu Öndər hələ o zaman o cəmiyyəti yaradanda mənim yadımdadır. Deməli, o maraqlanırdı bu cəmiyyətinə. Azərbaycanlıların qurultay olundu. Demək istəyirəm ki, sizin Azərbaycana bəxş elədiyiniz bu hisslər, bu sevinç xüsusi olaraq qeyd edilməlidir. Mən ürəkdən danışan adamam, biz belki də həyəcandan danışıram, amma ürəyimin içindən danışıram. Cənab Prezident, siz həmişə və həmişə daimi bütün Azərbaycan xalqının yadında olan bir şəxsiyyətsiniz. Sağ olun, çox sağ olun. Dünyanın ən böyük mükafatına layiqsiniz. Ən böyük mükafat var burada, sizinlə bərabər olmağımdır bu bugün. Ona görə Azad Zəngilərin sakinlərini almışlar. Azərbaycan xalqının milli qüruruna çevrilən bir söz var. Qarabağ Azərbaycandır. Yaşasın. Yaşasın Azərbaycan. Çox sağ ol. Eşq olsun. Eşq olsun. Azərbaycan xalqına. Eşq olsun Azərbaycan xalqına. Eşq olsun. Müzəffər Ali Başkomandan. Bizim dövlətimizin prezidenti İlham Əliyev. Çox sağ ol. Vətən müəllifəsi qəhrəmanı Suxay Nusiyevin atasıdır. Siz ona fəqrat vermişsiniz, şəhid olubdur. 4 günlük müharibə ərəfəsində sizin xalqa müraciətinizi mükəmməldə olaraq izləmiş. Hər dəfə işğaldan azad olunan ərazilərin adları sadalandıqsa, bizim sevincimizin həddi ödə olmuyor. Mənim oğlum, tabur komandiri, kapitan Suxay Nusiyev, uşaq uğrunda gedən döyüşlərdə, müharibənin 44-cü günündə qəhrəmancasına şəhid olub. Və sizin bu vaxtı sərəncamınızla ona Azərbaycanın vətən müharibəsi qəhrəmanı adı verdiniz. Buna görə sizə minnətdarımızı bildiririk. 27 sentyabr 2021-ci il tarixində sizin və Mehriban xanım iştirakı ilə yürüyüş keçirildi. Orada Surxay Nusiyevin şəkli həkk olunmuş lövhə ön cərgədə gedirdi. Həmin lövhəni sizin göstərişinizlə bizim ailəyə təqdim elədilər. Bu bizim ailəm üçün ən böyük hədiyə oldu. Çox sağ olun. Rəhmət eləsin. Onların canı qanı bahasına biz torpaqlarımızı işğalçılardan azad eləmişik. Və hər bir şəhid olmuş insan, gənc bizim ürəyimizdə, Azərbaycan xalqının ürəyində əbədi yaşayacaq. Və şəhidlərin adlarının əbədiləşdirilməsi üçün əməli praktiki işlər gedir. Bundan sonra da gedəcək və anım günündə təşkil olunan yürüyüş bütün Azərbaycan xalqının birliyini göstərdi, şəhidlərimizin xatirəsinə olan hörmətimizi göstərdi. Və mənim göstərişimlə orada aparılan portretlər şəhid ailələrinə təqdim edildi, gözəl bir xatirə kimi. Çünki onlar bizimlə olmasalar da, onlar bu zəfər yürüşünə bizimlə bərabər çıxıblar. Yəni, bütün Azərbaycan o gün bax oradaydı. Və onların ruhu bugün şaddır, onlar az yaşayıblar, gənc dünyadan gediblər, şəhid olaraq gediblər. Amma onlar hər zaman ürəyimizdə yaşayacaq və onların valideynlərinə, bax sizin simanızda mən prezident kimi, ali başkomandan kimi öz təşəkkürümü bildirmək istəyirəm. Çünki doğrudan da bizim şəhidlərimiz ölümə gedirlər, şuurlu şəkildə. Şuurlu çəkildi və bu ağır döyüşlərdə hamımız yaxşı bilirik ki, bu istehkamları yarmaq, oradan keçmək, dağları deməli qalxmaq, dağlara dırmaşmaq, xüsusilə Şuşa əməliyyatı bu tarixdə bəlkə də misli görünməmiş bir qəhrəmanlıq nümunəsidir. Bunu ancaq milli ruhda böyüyən insanlar edə bilərlər. Və sizin kimi valideynlər onları bax, milli ruhda böyüdüb, vətənə bəxş etdiniz. Onlar da öz
həyatlarını vətənə bəxş etdilər. Sizi mən ürəkdən təbrik edirəm, təşəkkürüm bildirirəm və sizi alıram. Çox sağ olun. Ne yapınız? Deməli, bizdə orta məktəbdə oxuyanda Zəngilanda xoş bir ənənə var idi. Biz bu dağlara, bax bu təbiətin bu gözəl güşələrinə çaylardan daşlar çınqıla yığıb gətirərdik. Ora ürək sözlərimizi, vətənlə bağlı sözlərimizi yazardık. O yeni tarix siz dikt elədiniz. Yeni tarixin müəllifisiniz. Ona görə də biz indi Zəngilan sabah burada tikiləcək məktəbin uşaqları, bugünkü müasir tariximize, zəfər tariximize şahitlik eləyən gənclərimiz bu təpələrdə yenidən çınqıllar və daşlar daşıyıb. Azərbaycan əzəmətli dalğaların o bayraqlarının altında Azərbaycanın xəritəsini çəkib və yeni sözlər yazacaqlar. Yazacaqlar Qarabağ Azərbaycandır. Bu yurtların xilaskarına eşq olsun. Böyle qayıdışımız mübarək. Sağ ol, prezident. Bugün yarım stansiyanda açılışını elədik. Mənə məlumat verildi ki, Sovet vaxtında Zəngilan rayonunun ümumi enerji tələbatı cəmi 7 megavat idi. Çünki əhali o qədər də çox deyildi. İndi isə yarım stansiyanı biz 50 megavatlıq elədik. Gələcək inkişafı nəzərə almaq şərti ilə bir də ki, əhali artdı. İşğala qədər Zəngilan rayonu əhalisi arzası 30 min, ondan bir qədər çox idi. İndi 45 minə. Çatıb. Və burada indi əminəm ki, Zəngilanlar onların hamısı gəlib yerləşəcək. Ki, belə bir gözəl yerdə doğma vətəndir. Məscidi də biz indi bərpa eləyirik. Mən bu məsciddə fond işləmişəm. Təşəkkür edirəm Mirvan xanıma da. Və bu xoş günləri bizə yaşatdığınıza görə sizə bir daha təşəkkür edirəm. Əslində, siz bizə ikinci dəfə Zəngilanda yaşamağı qismət eləyibsiniz. Cənab Prezident, təşəkkür edirəm sizə. Bütün Zəngilan cəmaatının adından. Çox sağ olun. Heydər Əliyev fondu, məscidin bərpası ilə bağlı məşğuldu. Artıq orada lövhələr də qoyuldu. Biz də burada olanda simvolik olaraq təməl daşını qoyduq. Bəli, bəli. Onu da bərpa edəcək. O qalan hissəni. Bəli, bəli, o qədimdən qalan hissəni onu bərpa edəcək. Çünki Sovet vaxtında mənə dedilər, orada klub idi, ambar idi. O bizim kəndimizin söv meşəsidir. Azərbaycanın böyük münbit meşələrindən biridir. O böyük olan palmasa, bunun aşağısındadır, bələtli kənd. Bütün ağaçları qırdılar. Cökə, palıq, mələs, ulaz, tarixi çox məşhur ağaçlar olan meşə olub bu. Böyük meşələrdən biri olub. Kəsib daşıyırlar da ağaçları. Biz bəsit çayda olanda gördük bəzi kötükləri, hətta yandırıblar. Bəli. Kəsiblər ağacları yandırıblar. O bəsit çay qoruğunun bir hissəsi qalıb. Orada 100 hektardan böyük bir ərazi idi. Dövlət qoruğu olub əvvəllər. Bəli, bəli.
O siz de dediniz de unikal Avrupa'da birinci için. Birinci Ali Başkanı'nın başkanı Serser'de şimdi ne kadar narahat 44 yıldan başlatıyor. Dünyanın bu vaktinde kararı kabul etmek. Ya bu da uğurla Zafer Savaşı'nın başı çatma. Bunları böyle peşakarı idareyle sizin asil lideri yazınızda kabul edin. Zengilan'ın azad olma günü. Evet. Zengilanları biz bu ocağa topladınız. Evet. Çok sağ olun. Evet. Çok sağ olun. Tarih unutulmur. Çok tarihi gündür. Tarihi gündür. Evet. Tarih həmişə olacaq. 20 oktyabr indi həm Zengilanlar üçün, həm bütün xalqımız üçün əbədi bir zəfər günü gibi olacaq. Çok sağ olun. Canım. Çünkü her bir azad edilmiş şəhərin azad olunma günü. Tarihi zəfər günü. Cənab prezident, gün o gün olsun sizi Abad Zəngilanında qarşılayacağıq. Bəli, bəli. Artıq Abad Zəngilan. Artıq Abad Zəngilan. İnşallah Abad Zəngilanda gözləyəcəyik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Hər şeyə görə sağ olun. Sağ olun. Sağ olun.